Salam uşaqlar. Bu günləri sürət məsələlərini öyrənəcəyik. Bəzi uşaqlar sürət məsələlərində çətinlik çəkir, amma burada çətin heç bir şey yoxdur. 0-dan başlayacağam. Sağdan çətinə doğru məsələlər həll edəcəksiz ki, burada bir neçə düstur sadəcə əzbərləmək lazım deyil, bir də hamısını da başa düşdürmək lazımdır. Başlayıram, ümumiyyətlə bilməyənlər üçün, çoxusu bilir. Sürət nə ilə işarə olunur? Sürət V ilə işarə olunur. Harda V görsəz, sürətdir. Sürətdi qeyd işarələmirsə, həmişə V ilə işarə edin. V sürətdir. S yoldu, T zamandır. Bunu yadda saxlayın. Sürət deyəndə nə nəzərdə tut? Sürət deyəndə maşının sürət məsəl üçün bir sətə 80-lə gedir maşını deyirik 60-la gedir o sürət deməkdir. Yəni adi insana danışanda deyirəm ki, mən 2 saatı burdan falan yerə getdim. Yəni falan yer demeyim, falan kilometr getdim. Onda üç olur mənim sürətim. Yəni 1 saatına qədər gedərdim əslində oğlum mənim sürətim. Yol nədir? Yol da bilirik də, adi yoldur. Nə bilim kilometr, metrdən işarə olunur, yoldur. Zaman da ki, aydın məsələdir. Bilir ki, dəqiqə ilə saatla, bir şey göstəriləndə biz ikimiz burada zamandan söhbət gedir. Heç salam. Bir dənə yadda saxlamalı olacağımız düstur da V bərabərdir S bölü T düsturudur. Yəni sürət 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 yolun zamana nisbətinə bərabərdir və əslən bir dəfə də bu düsturu yadda saxlayırsınız hələlik. Hələlik deyəndə ki bu bilislər onun siz avtomatik yaddaşınızda qalacaqdır çünki bu bisi düsturlar var. Ya. Burada S ilə T-nin də düsturu var. Fikir verisiz bu, bu düsturdan çıxarışda işte, avtomatik onun siz bunu əzbərləsiz özünüz çıxardı bilərsiniz. V bərabərdir S böl T deyir. S lazım onda baxırsınız ki V-nin T-yə hasil lazımdır. T lazım onda burdan gələn sıxət iski S böl V-dən istifadə eləmək olar falan peşinlik hələlik bunu yadda saxlayın bu bilislər avtomatik yaddaşınızda qalacaq. Keçək məsələlərimizə. Bakıdan Tərtərə 120 kilometr saat sürətlə 5 saatda gedən avtomobilin geriə 6 saatda qayıdı bilməsi üçün sürəti nəca kilometr saat olmalıdır? Həmşəkim şey o bizdə əsərlərimiz demişəm, birinci məsələni bütö bir oxuyuruq, ümumi məlumat aldıqsa, xırdı-xırdı analiz eləyəcəyik gözümüz üçün. Bütün oxudum. Gördüm ki, nəsib oldu bir də avtomobil var. Bakıdan Tərtərə gedib, sonra Tərtərdən Bakıya qayıtmaq istəyir. Falan saatı yazdı. İndi baxışdıq indi. Bakıdan Tərtərə bu maşın 120 km/saat sürətlə 5 saat gedib. Deməli mən burdan gəl birinci tapım görüm Bakıdan Tərtərə qədər yol nə qədərdir? Aha, deməli mənə burada sürəti verib. V = 120. Hardan bildim? Çünki 120 km/saat sürətlə qeyd eliyib də, bildim ki V bərabər düzülmə. 5 saata, bildim ki T də bərabərdir 5-ə. Onda buradan S tapa bilərəm. 3 dənədən ikisi məlum olanda birisini tapa bilirik də avtomatik. Burada bizə V, S, T də baxırsan hansını veribsə demə, mən o birisini tapmalıyam. V-nə T-ni veribsə məndə demə S tapmalıyam. S nəyə bərabər idi? V vur T-yə. Bax S bərabərdir V vur T-yə. V vur T-yə, yəni 120 vur 5-ə. O bunu tapdım ki 600. Bu tapdığım 600 kilometr nə idi? Başı düşdünüz məntiqinə? Başı düşdüm ki mən Bakıdan Tərtərə qədər olan məsafəni tapmış oldum mən. Əla. Bakıdan Tərtərə qədər 600 kilometrdir. Çox qəşəng. İndi bir daha bunu qoyaq qırağa. Görün nə deyir bizə? Deyir avtomobil geriyə 6 saatda qayıda bilməsi üçün sürəti necə kilometr saat olmalıdır? Bax burda 6 saatı deyirik bizə. Deməli T = 6. Burda başqa heç nə görmürəm. Deyirəm, o başqa bir də Teniver baxım. Mən V-ni zəmindən tapmıram. Yox. Bax, C-ni də səninə verib. C də 600-ə bərabərdir. Niyə? Niyə bu C-sini götürdün, bura qoydun? Ay rasım, sual verəcəksən. Mən də üstə düşdüyümdə nə götürdüm, qoydum. Çünki bu Bakıdan Tərtərə 600 kilometr yoldusa Bakıdan Tərtərə. Tərtərdən Bakıya 1000 kilometr olmursa, yenə də 600 olacaq da. Mən burdan susun evə kimi filan qədər addım atıramsa, susun evdən bura kimi də filan qədər addım atıram. Yəni eyni yoldur da. Deməli, burada C600-dür, burada C600-dür və S-ə lazımdı bizə. V = S/T düsturundan istifadə edəcəyik indi. S nədir? 600 yazdım bura. Bölünsün T nədir? 6. Və salam 600/6 də 100. Buradandır cavabı tapdım. Deməli 100 kilometr saat sürətlə getməli idi ki, 6 saata Tərtərdən Bakıya gəlsin. Bir salam keçirik, növbəti məsələlərimizə yavaş-yavaş sətirləşəcəyik, -yavaş amma bizim üçün çətin məsələ yoxdur, hamısını həll edəcəyik. Nə isə, nümunə rusca belədir. Hə, sürətləri 80 kilometr saat və 60 kilometr saat olan 2 avtomobil A şəhərindən B şəhərinə doğru eyni anda yola düşdülər. Daha sürətli olan avtomobil B şəhərinə digər avtomobildən 3 saat tez çatarsa, A şəhəri ilə B şəhəri arasındakı məsafə nə qədərdir? Yəni bütün oxuduq. İndi gəl xırdal xırdı analiz edək, qeydlərimizə aparaq. Bax burda çəkiliş şəkil çəkmişəm. Siz də həmişə bir şey görürsüz belə rahat, ə, yəni beyninizə canlandıra bilirsiz. Bir dənə şəkilcə çəkin də yüngül var, beyninizdə qeydlər elə. E, Beyninizdəki şəkli yəni kağıza köçürün. Nə isə sürətləri 80 km/saat və 60 km/saat olan 2 avtomobil. Bax 2 dənə maşındır, avtomobildir də. Birincisi sürət 80-dir, birincidə də 60-dır. Gedirlər A-dan çıxıblar ikisi də. A şəhərindən B şəhərinə doğru eyni anda yola düşdülər. Bura kimi oxudum, qeydimi də apardım. Sonra nə deyir? Daha sürətli olan avtomobil, yəni 80-dan söhbət gedir də, B şəhərinə digər avtomobildən 3 saat tez çatarsa, deməli bu buradan bura kimi, əgər T zamanda yol gedibsə, T zamanda bax bu. Söhbət bundan gedir, 80 km/saat sürətlə gedən. Bu birisi T üste gel 3 yol gedib. Başa düşürsüzmən nə demək istəyirəm? Çünki deyir ki, bax bir də tez oxuram. Digər avtomobildən 3 saat tez çatır. Yəni bu məsələ üçün 5 saat çatdıbsa, bu birisi gec gəlib çatıb da 8 saatlı gəlib çatır. Bu 2 saat çatıbsa, bu birisi bax 2 üste gel 3 yazmışam. Yəni 5 saat çatdı. Hər necə saatı bu çatdıbsa, ondan 3 saat gec çatır. Bu tez çatdıbsa, bu gec çatdı. Fərqi yoxdur ki, bunu çıxı 3 yazmanda bunu üste gel 3 yaz. Onda heç bir problemi yoxdur. Nə isə So göründü dediyi A şəhəri ilə B şəhəri arasındakı məsafəni tapın. Yaxşı. Bizdə bu sürətlər var. V. Bir dənə V bunda var, bir dənə V bunda var. Çaşırtmayın özünüzü. Ki A 2 dənə V var, 2 dənə T var. Problem deyil. Hansı hansına aiddirsə ona cavab açaq düsturumuzu quracağıq. Bax S nəyə bərabərdir? Va V var, T var. S nəyə bərabər olacaq? V vur T-yə. Bax, çünki bu ikisinə aiddən söhbət gedir. Bəli, mən 60-la gedən maşına baxmıram. Həştərlə ki, mənim təkzərim täxsd kilometrə gedən maşın var, yəni sürətə əks olan. Deməli, bu 80 vur t-yə bərabərdir. 80 t-yə. Bəs bu maşında s nəyə bərabərdir? Burda isə v vur t gəldi. 60 vurulsun t üstə gəl 3. Düzdür? Yaxşı. Mən burada necə tapacağam? Fikirləşirəm ki, burada s var, t var. Burada sətim bir şey yoxdur. Bax, bu s-lər var ha. Bu s-lər bir-birinə bərabərdir. Yəni Bu A dan B-yə kim getdi yoldu? S. Ös bunda nədir? Burada A da dan B-yə kim getdi yoldu? Pro bu maşını bu maşının düsturudur. 80 ilə gedəni, bu da 60 ilə gedəni düsturudur. Deməli bunların S-ləri bərabərdirsə, bu 80T ilə 60T + 3 ilə bir-birinə bərabərdir. Mən bunları bir-birinə bərabər eləyirəm. Burdan birdən tənlik yaranır. Və salam. 80T = 60T + 3. 80T = 60T üstə gəl 180. Bilməyənlər üçün deyim, paylama qanununa açdıq bunu. Vurdum, Neyse, 60 bir əvəz T-yə vurdum, bir əvəz də 3-ə vurdum. Nə isə 80-dan 60-ı çıxdıq 20T bərabərdir 180. T də bərabərdir 180-i 20-yə bölürük, 9. T bərabər 9. Biz buradan nə tapdıq? Tapdıq ki, bu 80 ilə gedən var ha, 9 saat yol gedibmiş. 9 saat. Biz dedik ki, A şəhəri ilə B şəhəri arasındakı məsafə nə qədərdir? Və sağlam S bərabərdir VT deyil. 9-u istirəm bu düsturda yerinə qoyum, istirəm bu düsturda yerinə qoyum. Gəlin də eyni cavabı alacağam. 9 elə burada qoyuram rahat. 80 vur 9 nəyə bərabərdir? 720. Və sən tapdım ki, məsafə 720 kilometrdir. Burada qoyum, gəlin də eyni şeyi alacağam. 9-u burada qoysam 900 + 312 olsa 12-ni də vuracağam 60-a. Gəlin də 720-ni alacağam. Və əslində mən bildim ki, A ilə B şəhəri arasındakı məsafə 720 kilometrdir. Mənə gələ başa sala bildim. Keçək, 3-cü məsələdə görək nə var. 440 kilometrlik yolun asfalt hissəsini 80 kilometr saat, torpaq hissəsini 50 kilometr saat sürətlə gedən avtomobil ümumi yola 7 saat vaxt sərf etdi. Yolun torpaq hissəsi nə qədər idi? Gəl bir də yolu çəkək. Çəkdim. Görək ki bu yoldur da. Bu yol ümumi nədir? 440. Bir də belə eləyim burda özümcə. Deməli bu yol ümumi 440 kilometrdir, də yazmıram kilometr. Hmm. Də yolun asfalt hissəsi 80 kilometr saat sürətlə. Deməli bu da 2 dənə hissədən ibarətdir. Qoy bura olsun asfalt hissə, o biri nədir? Torpaq hissə, hə, torpaq hissə olsun. <coughs> Deməli asfalt hissəsini 80 kilometr saat sürətlə gedib Torpaq hissəsini 50 km sürətlə avtomobil yola 7 saat vaxt sərf etdi. Ümumi 7 saat vaxt sərf elib. Yolun torpaq hissəsi nə qədər idi? Uşaqlar burada nəyin demə olardı? A bir də nə şey qeyd edirəm, sizə bir şeyi, yəni məsələlər çalışın saxlayın, videonu saxlayın, özünüz baxın. Çalışın özünüz həll eləyin. Həll eləyə bilməzsəz sonra baxa bilərsüz. Yəni ki, biz nəzərlətdik. Ha, hə, nə isə, nə deyirdik? Burada deməli asfalt tezən oxuyubdur. 440 kilometrlik bir yolun asfalt hissəsini 80 kilometr saat sürətlə gedib, torpaq hissəsini 50 kilometr saat sürətlə gedib. Ümumi də yol 7 saat vaxt sərf elib. Yolun torpaq hissəsi nə qədərdir? Gəlin başlayaq. Deməli, asfalt hissə bu olsun. Asfalt hissənin uzunluğu hələ A olsun. E torpaq hissənin uzunluğu da qoy hələ T olsun. Bu olsun T. A nəyə bərabərdir? Yəni adlandırdıq ki, S kimi gördük də bunu. V vur T-yə. Bax bu asfalt hissəni 80 kilometrlə gedib də, düzdür? Buranın V-si 80-dir. 80 vurulsun T-si neçədir? Ələ özüm üçün birdən qoyuram T. Bax bura qoy T olsun. Buranın T saatə gedir. Buranın is saatə gedər 7-T saatə. Niyə? Çünki ümumi 7 saat vaxt sərf elibsə, buranın hər hansı bir t saati gəlibsə, bura 7-tə gedəcək də. Yəni buranın 2 saati gəlibsə, bura 7-2, 5 saata keçəcək. Buranın 3-ə gəlibsə, 7-3 çıxsam, deməli 4 qalır. Deməli bura 4 saata keçəcək. Yəni 7-tə yə. Aha, deməli a = 80 vur t-yə. Düzdür? asfaltçu tapdıq. Yəni S bərabərdir VT düsturuna istifadə etdik ki, tapdıq ki, asfaltın uzunluğu düsturuna görə nə tə 80 T-dir. Bəs torpağın uzunluğu e, nə olacaq? Yəni torpaq e, yolun uzunluğu torpaq yolda S bərabərdir V, -V * T-dən istifadə. Edir. Buranın sürəti necədir? Torpağa 50 ilə gedib 50 vurulsun. Zamanı necədir? 7 - T-dir. Zaman yerinə yazdım 7 - T. İndi burada nədən istifadə edəcəyəm? Fikirləşirsiniz ki, bu 80-dir. A = 80-dir. T = 50 * 7 çıxdı. Bax, səliqəsi yazmışam. 7 - T-dir burada. 7 - T. Bunu nədən istifadə etmək olar? Birs nədən istifadə etmək olar? Ümumi yol qaldı axı qırağda. Fikir verin, burada nə verirsə istifadə etmək üçün verir. Ümumi yol 440 kilometrdir. Düzdür? Ümumi yol 440 kilometrdirsə, bax burada qeyd eləmişəm. 440 kilometrdirsə, deməli bax bu asfalt yolla Bu torpaq yolun uzunluqlarının cəmi 440 olmalıdır. Yəni bax a = 80t, a + t, t nəyə bərabər olmalıdır? 440-a. İndi mən a-nın yerinə bulmayı yazsam, a = 80t-yə bərabərdir. Deməli mən a-nı yerinə 80t yazı bilərəm. Torpağın da yerinə, bu, torpağın yerinə 50 * (7 - t) yaza bilərəm. Və istəyəm buuların cəmi nəçə olmalıdır? 440. Bu tənliyi indi həll edəcəm. 80t t üstə gəl 50-ni vurdum 7-yə 350 - 50-ni vurdum t-yə 50t bərabərdir 440-a 80t - 50t nə çıxdı? 50 30t bərabərdir 440-dan da 350-ni çıxanda düz yazmışam? Hə. 440-dan da 350-ni çıxanda nə səlir? 90 t də bərabərdir 90/30 3 Mən burda tapdım ki, T bərabərdir. Burda nə edim? Mənə mən, mən, dedi ki, yolun torpaq hissəsi nə çəkmətr? Torpaq hissənin düsturuna bax. Torpaq hissədə məsafənizi tapırlar. 50 vurulsun 7 - T. T və yəni, ya torpaq hissənin uzunluğu 50 vurulsun 7 - T-dir. Deməli mən bu T-ni qoyacağam bura. Deməli yazıram bura tezdan torpaq hissənin uzunluğu bərabərdir 50 vurulsun 7 - T-dir. Düzdür? Mən bu tapdığım tənni qoyuram yerinə. 50 vurulsun 7 - t, yəni 7 - 3, elə đi 4, cavab 200. Və salam, mən tapdım ki, torpaq hissəsi 200 kilometrdir. Keçək növbəti məsələmizə. Nəticə idi bu 2 idi, 3-ə keçirik desən. Yoxsa elə 3 idi və hə, bu 3 idi hələ. 4-ə keçirik. 4. Ha, hə, burada bir çəkdən düstur deyəcəm sizə, 2 dənə düstur bunu yadda saxlayın. Burada çetin heç nə yoxdur. Bir qarşı-qarşı gəldikdə, bir də başqa bir şey, mən qeyd edirəm. Baxın uşaqlar, 2 dənə avtomobil, 2 dənə lüboy şeydə, yəni maşın, insan qarşı-qarşıya gəlirsə, onlar nəsə saatdan sonra görüşəcəklərsə, mən fikrimi çatdırım mənə görə. Onlar 3 saatdan sonra görüşəcəklərsə, bax onlar arasındakı məsafə Onların sürətləri cəminin onlar neçə saatdan görüş e, sonra görüşəcəklərsə həmin zamanın hasilinə bərabərdir. Biz bunu dil ilə başa salmaq çətindir. Nə olur? İndi birinci düsturu baxın, yadda saxlayın. S = V1, yəni birinciyinin üstə gəl V2-ni vursun T. Burada T prosudur, bilirik ki, onların görüşdüyü zamandır. V1 + V2-dəki hələ V1 + V2. -dir. İndi mən bunu belə başqa cür başa salmağa çalışsam, bax insanla götürək. Tutaq ki, mən 1 saatda 5 kilometr gedirəm bir saatda 5 kilometr sürətin 5 kilometr saatdır. Sən 1 saatda 3 kilometr gəlsən, düzdür? 2 saatdan sonra biz görüşsək, bax görüşmə vaxtımız ya T. 2 saatdan sonra biz görüşsək, mən 2 saatda nə qədər gələcəm? Bax burdan çıxmışam. 2 saatda burada görüşərik də harda-sa bir yerdə. 2 saatdan sonra mən nə qədər gəlsəm 10 kilometr, sən də həmişə vaxtı 2 saat sən də yol gəlmisən axı. 6 kilometrdə sən yol gəlmisən. Tap görüşmüşük. 10 kilometr mən gəlmişəm, 6 kilometr sən gəlmisən. De, deməli bizim yola çıxmamışdan qabaq məsafəmiz nəsü olub? 16 Düzdür, bu bunu göstərmək istəyir. Amma bunun düsturundan daha rahat tapırıq da V1 + V2 * t. Mənim sürətim 5 idi, sənin sürətin 3 idi. 5 + 3 8 vurulsun aramış, 2 saatı gəlmişdi 2. So 2 dəqiqə tapılır ki, deməli 16-dır. Vəstan bax bu, bu bunun düsturudur. Bunu mən necə başa salacağam sözlə. V1 - V2 * t. Bu birsünə end düsturudur. Məsələlərdə onları hal-başı düşsəsiniz. Dostum, mən gəl qeyd edəyim. Baxın 1-ci çıxıb burdan bir maşın birisi çıxıb falan kilometr qabaqdan amma bilmirəm neçə kilometr falan kilometr qabaqdan yola düşüb lər ikisi də eyni vaxtda başladıla yol getməyə bu v1-in sürəti bundan çoxdur bu neçə saatdan sonra bunə çatacaqsa bu onlarca ki məsafə olacaq gəl də qəliz gəldi dedim mən sizə deyicəm bax v1 çıxıb məsəl üçün mən çıxmışam 80 kilometr saat sürətlə maşını sürürəm 50 kilometr saat sürətlə də bilsi maşını sürür. Bənim neçə kilometri qabaqdan çıxıb. Deyirlər ki, mən həmin adamı 4 saatdan sonra çatdıram. Üçə maşınlarımız yan-bayan olur. Onda bizim məsafəmiz nə qədər idi yola çıxmamışdan qabaq? Nə qədər bu qədər məsafə olunmuş ki, mən 4 saatdan sonra hardası buralarda bir yerdə ona yan-bayan oluram. Bu bax bu düstur odur. Yəni məntiqə baxanda gözünüz. Mən 81 saat təşdid kilometr gedəndə və 50 kilometr gedir. Deməli mən aramızdakı məsafəni nə qəd azaldıram? Mən 30 kilometr çox gedirəm axı. 1 saatda 30 kilometr azaldım, düzdür? 4 saatda 120 kilometr azaldıcam. Deməli 4 saatda mən üşə 120 kilometr keçəcəm, çatacağıq ola bu məna görə. 4 saatdan sonra mən çatıramsa, deməli bizim aramızdakı məsafə 120 kilometr imiş. Bu düstur da onun düsturudur. İndi məsələlər daha yax yaxşı, yaxşı qazılacaq. Deməli siz bir dəfə bunu yadda saxlayın. Üz-böz gələndə toplayıb vururuq t-yə, üz-böz gələndə toplayıb vururuq t-yə, üz-bözdə. Yox, belə söhbət olundu ki, ibnə bilsin sürəti çoxdur, eyni istiqamətdə gəlir və falan, peşəməkən çıxırıq, vururuq T-yə. Və salam. Keçək indi məsələlərə, bunu daha yaxşı başa düşcəksiniz. 5-ci. Bir avtomobil A nöqtəsindən 90 kilometr saat sürətlə, digər avtomobil isə B nöqtəsindən 70 kilometr saat sürətlə yola düşür. A nöqtəsindən çıxan avtomobil B nöqtəsindən çıxan avtomobilə C nöqtəsində çatarsa, B nöqtəsindən C-yə qədər olan məsafəni tapın. A-dan B-yə qədər məsafə 60 kilometrdir. Bunu da sonunda qeyd eləyib. Gəlin bir dənə şəkil çəkək, başlayaq. Bu gün nə edirsə, onları təsəvvür eləmirəm. Bir avtomobil A nöqtəsindən, qurduq bir dənə deməli A nöqtəsi var. 90 kilometr saat sürətlə bu gedir burdan 90-la. Digər avtomobil isə B nöqtəsindən, qurduq qoy bir dənə B qoyaq. B. 70 kilometr saat sürətlə yola düşür. Yəni tələb edirlər də yəqin ki ikisidir. 70 kilometr. A nöqtəsindən çıxan avtomobil B nöqtəsindən çıxan avtobilə A-dan çıxan avtomobil B-nə çıxan avtobilə C nöqtəsində çatarsa, aha, hər halda buralarda bir yerdə çatır. Burada çatır. Çatarsa B nöqtəsindən C-yə qədər olan məsafəni tapın. A-dan B-yə qədər məsafə 60 tikə bunu da qeyd edərik 60 kilometrdir. Bizə deyir ki B-dən C-yə qədər olan məsafəni tap. Fikirləşsən ki nə təqlivə mə bunu necə tapa bilərəm? Tapa bilərik. Tapa bilərik. Düz tapa bilərik. Bax mən bildim. Deməli A B-yə nə vaxt çata bilər? Aralığındakı bu məsafə var ha. Bu məsafə o şey bağlanandan sonra, yəni ki Onda düsturu nə idi? Ən istiqamətə gələn nə idi? S bərabər idi V1 - V2 vur T. Yəni ki V1 böyük söhbət gedir. Böyükdən ki çıxıb T-yə vururuq. Yaxşı. İndi gəl biz burdan zamanı tapaq. S-imiz var əlimizdə, düzdür? S bərabərdir al S-in yerinə 60 yazdıq. Bu S-in yerinə 60 yazdım. Çünki deyir ki A-dan B-yə qədər məsafə 60-dır. V1 - V2 90-dan da 70-i çıxıram. 90-70 nə qədərdir? Bax, burada qoyuram yerə 20. Vurulsun T. Zamanımız yoxdur. Burdan zamanı tapsan məndə. T bərabər olacaq nəyə? Bax, 2-nə vurğun hasilidir, bu da hasildir. Demə hasilin digər vurğa nisbətində 60-ı bölcəm 20-yə. Yani, 3. Tapdım ki A-nı B, e, A-nı B nədir? Bu 2 dənə maşın 3 saatdan sonra görüşürlər bu C nöqtəsində. Yaxşı. Bunlar 3 saatdan sonra görüşüblər və TBC məsafəsini tap. Bunlar 3 saatdan görüşüblər, sonra görüşülərsə, bu B-dən çıxan avtomobil 3 saat yol gedibdə, düzdür? Gəlib çatıp C-yə və görüşüblər. 3 saat yolda bu 70 kilometr saat sürətlə gedibsə, S = VT-yə görə, düzdür? Çünki bax burada V-imiz məlumdur. V-imiz nədir? 70-dir. T-ni də burdan tapdıq, 3-dür. Temiz də 3-dür. Qoyduq yerinə S bərabərdir 70 vur 3, o da bərabərdir 210. Bu da oldu bizim cavabımız. Deməli BS uzunluğu 210 kilometr imiş. Və salam, burada çətin heç bir şey yoxdur. Keçək. Bu nəsəncə 5 idi, 6-ya. 6. Hmm. 1 ilə 3-nü burada bir az çəkiləndə 1 ilə 3 nömrəli avtomobillər qarşı-qarşı hərəkət edərsə. Bax bu 1, bu 3. Qarşı-qarşıya işarə də qoymuşam. Hərəkət edərsə 2 saat sonra qarşılaşarlar. 2 saatdan sonra qarşılaşırlar. 1 və 2 nömrəli avtomobillər isə eyni anda 1-dən 2 iki, bu xəttdən səbət gedir. Eyni anda eyni istiqamətdə yola düşsələr B nöqtəsində qarşılaşarlar. BC uzunluğunu tapın. Gəldilər bizə BC-ni -yəni tap. Taparıq. Am bu dia biz analiz edək. Bax görsən burada əvvəldə deyilir 1 ilə 3 nömrəli avtomobil qarşı-qarşıya hərəkət edir vəs 2 saat sonra qarşılaşarlar. Bax üzbəüz gəlirlər isə deməli bizə deyir ki burada AB məsafəsini tap. Necə idi? S bərabər idi qarşı-qarşıya -qarşı gələndə sraz yadıma düşür ki v1 + v2-ni, yəni 20 + 40, promo yazımda heç nə yazmıram. 20 + 40 60 vurulsun t. T-miz nədir? 2 saat. Deyib də niyə t yazıram ki 2 saat? tezsən bu başa salan bir dənə başa düşüm mənədirsən. Bax gördün burada mən qarşı-qarşı söhbət verirəm. Mən AB məsafəsini tapmağa çalışıram. Çünki bilirəm ki V1 + V2 * T düsturundan istifadə eləməliyəm. Qarşı-qarşı gördəndə mən nə demişdim? Qarşı-qarşı gördüz V1 + V2 * T-dən istifadə edirəm. Əgər ikisi də eyni bir sürəti çoxdur, ikisi eyni istiqamətdə gəlirsə, falan saatdan sonra görüşsələr isə deyirsə V1 - V2 * T-dən istifadə edəcək. Qarşı-qarşı toplamadır. O bayaq dedim də ki, çıxmadır. Nə isə Burada götürdüm V1 + V2. V1 var əlimdə, V2 var yəndə. 40, 40 * 20 = 60 yazdım. Vurulsun T dedik. Bax bu, burada qeyd elədi 2 saat sonra qarşılaşarlarsa. Bu da T-dir də. Vurdum 2-yə. Tapdım ki S = 60 * 2, yəni 120. Tapdım ki AB arasında məsafə 120 kilometrdir. Laq baş, bu qalsın. Son gör nə deyir bizə? Deyir ki 1 və 2 nömrəli avtomobillər isə eyni anda, bax bu ikisi eyni istiqamətdə yol düşsələr İkisi də bir-dən başlanıb yola düşmür. B nöqtəsində qarşılaşarlar. Məntiqə baxanda bu necə B nöqtəsində qarşılaşa bilər ki, bu 20-lə gedir, bu 80-lə gedir. Və bu hələ yol düşəndə heç bu 20 km/saatla düşüb bu UJ-ə 10 sürətlə keçsək keçəcək. Bu qarşılaşar demək istəyəndə de heç nə demək istəyir. Bax, avtomatik baxanda bilirsən ki, yəni bu ölə ölə gedən maşın var. Ya. Bu gəlib B-yə yəribsə tanda, bu 80-lə gələn UJ gedəcək C-yə kimi, C-dən də qayıdacaq B-yə kimi, onda üzbəüz gələcəklər. Yəni bu, bu A-dan B-yə kimi gələndə Bu tələb ilə gedən, gədəcək C-yə, C-dən də B-yə qayıdacaq həmin eyni vaxtda, yəni bu getdiyi vaxtda. Yaxşı. İndi gəlin bir dənə şeyə baxaq. Bu 20 kilometr saatla gedənin V-si nədir? 20, düzdür? S-i də var əlimizdə. A-dan B-yə kimi gedəcək də deyirik. Qarşılaşacaqsa, deməli A-dan B-yə kimi gedə biləcək də bu. A-dan B-yə kimi də məsafəni tapmışıq, 120-dir. S-i də var əlimdə. Deməli mən, mən buradan T-ni necə tapa bilərəm? T bərabərdir S böl V düsturu ilə. Yəni v bərabər burda yazım bir dələn. v bərabər s böl t-ni əzbər bilirdik, düzdür? Burda t-ni çıxarılışını eləyəndə görəm ki, t nəyə bərabər olar? s böl v-yə. Ona görə götürdüm bunu yəxlsin. Ha, t bərabər s böl v. S-imiz 120-dir, v 20-dir. 120-ni də 20-yə bölünsək eləyir, promo yazıram bura 6. Tapdım ki, deməli bunlar 6 saat yolda olublar. 20-nə gedən 6 saata, 6 saata gəlib bura çatır. Bu 80-nə gedən 6 saata. Nə qədər yol gedir? Bilmirəm. Amma belə bilə bilərəm də. 80 saati bax bunun s e, deməli sürəti nədir? İndi bax bu 80 km/saat gedəndə baxırıq. Sürəti 80-dir. Bunu qeyd elədim. Düzdür? Zamanı nədir? Zamanı da hələ 6 saatdır. Bunu da bilirəm. Hardan bilirəm? Çünki ikisi də eyni saatda gedib də bu 6 saat gedibsə, bu da 6 saat gedib də 6 saatdan sonra görüşüblər. X də eyni vaxtda çıxıb, eyni saatda gedib də. Deməli T bərabər 6 saat, buna da aiddir. Lap yaxşı. Simiz nədir? Simiz bilirsiniz nədir? Esmis, bax bu 120, çünki bax bu 80-lə gedən nə gedib? A-dan B-yə kimi, B-dən gedib A-dan C-yə kimi, sonra da bura qayıdıb. Mən də BC-ni tapmalıyam da, mənə dedil ki, BC-nin uzunluğunu tapın. Düzdür? Mən gəl BC-nin indən x ilə işarələyim o şey. BC-ni tapmalıyam. Deməli bu 6 saatda nə yol gedib? A-dan B-yə kimi 120-ni gedib, nə? Düzdür? Üstə gəl Bu ikisi geldi. Sonra abram da bu ikisi bilen de kaydı. Başa düştü ben ne demek istedim. Yani A'dan S'ye kim geldiğinde 120 kilometre geldi. Mevlumdu bu. Onu, onu 120 yazdım. Plus X geldi. 120 plus X. Laf ah, indiden yazdım onu. 120 plus X. Düzdü. Sonra o yol bilen de kaydı. Bak bu buradan buraya gelene kim? Tısvalı kim? Öyle öyle geldi. Bu buradan buraya gelene kim? Bu şey geldi de kaydı. Demek ki bilen de X dala kaydı. Plus X. Demek ki bu esim ben bir defa 120 üstüne gel 2X yazıram. Düzdü. X üstüne gel X 2X. Bunu sileyim. olsun 120 + 2x. Və salam. S-də nəyə bərabər düstura görə S bərabər olmalıdır V vur T-yə. Düzdür? Və salam. Deməli S-in yerinə 120 + 2x yazıram. 120 + 2x bərabər olmalıdır V vur T-yə. Yəni 80 vur 6-ya. 80 vur 6 nə şey eləyir? 480. 2x də bərabərdir 480-dan da 120-ni nə şey eləyir? 300. 60x = 180. Biz də xələ BC dördü və salam. BC məsafəsi 180 km imiş. Bu da bizim üçün problem deyil. Bunun da cavabını tapdıq. Bu 6 idi. Keçək 7-ci məsələdə görək nə var. 7. Aha. Bu da maraqlı sualdır. Deyir 75 km/saat sürətlə gedən tramvay uzunluğu 7 km olan tuneli 6 dəqiqə keçirsə, tramvayın uzunluğunu tapın. Baxırsan, asan deyirsən, amma burada xırda bir detal var ki, uşaqlar orada çaşılırlar. Onu bu məsələni qeyd elədim ki, mən bəlkə də səhv eləməyim. Bax, gəl bir dənə necə çəkim mən tunelin necə çəkə bilərəm? Yəni görə bilək, tunel təxminən belə bir şey olur da. Hə? Belə. Hə, təxminən belə bir şey olsun. Bu olsun tunel, guya tuneldir. Eee, bu da qatardı. Tunelə girəcəyik. Neyse bu da qatarın çarxları. Nədir? Axır ah, bu da qatardı. İndi nə deyir? 75 km/saat sürətlə gedən tramvay uzunluğu 7 km olan tunelin uzunluğu 7 km-dir. Qoyasın bura. 7 km olan tuneli 6 dəqiqəyə keçirsə tramvayın uzunluğunu tapın. Baxın uşaqlar, bizim elə S-i qoyuram burağa. V varımız əlimizdə, düzdür? V nəyə bərabərdir? Yazın bura. 75 km/saat. Düzdür? Sonra var əlimizdə. Əlim qopu qalsın. 6 dəqiqə, T də var 6 dəqiqə. Düzdür? Gə bu 6 dəqiqəni də hənddən çevirək, mənsüz söz deyirəm. Bax bu saatlandır, bunu dəqiqə ilə T-ni əcs vaxt özünüz bilirsiniz ki, məntiqnə qoya bilməz, istifadə edə bilməz. Bunu da saata çevirməlisiniz. 6 dəqiqə nəsə saatdır. 1 saat 60 dəqiqədir. 6 dəqiqə də 60-da 6 saatdır. Başa düşdünüz? 60-da 6. Deməli bunu da ixtisar aparanda deməli 0.1 v salam. Deməli T-miz, yəni 6 dəqiqəmiz 0.1 saat. Bunu da yazdım. V-miz var, T-miz var. Bax bu S-də çaşılır uşaqlar cin. Baxın, bu S bir sus nədir? S bu 7 kilometr deyil ha. Bax bu qatar 7 kilometr məsafəni 0.1 saatda, kesib 6 dəqiqəyə. Yəni bu qatar girib bu 7 kilometri getməy baxır. Bu qatar va bura girib burdan bura kimi gəlib 7 kilometr gedir. Düzdür. Amma bundan sonra bu bayıra çıxır ha. Bunda da bu öz uzunluğunu bayıra çıxartmalıdır da uşa özünü bayıra dartıb çıxartmalıdır. Deməli bu 7 + x məsafə gedir. Bu x da qatanın öz uzunluğudur. Kakraz bizə də nə deyir? Tramvayın öz uzunluğunu deyir tapın. Tramvay qatar demək bulanıb hesab salıram. Yəni məna əslində deməkdir. Hə, nə isə Deməli 7 km + x. Vax S-imiz buna bərabərdir. Deməli S bərabərdir 7 e, + x. Və salam. İndi bir dənə düsturumuza yazacağıq yadda saxla. S nəyə bərabər idi? V vur T-yə. Düzdür? S-in yerinə yazacağam 7 + x tənlik qurcam. 7 + x bərabərdir V-nin yerinə yazacağam 75 vurulsun T-nin yerinə yazacağam. Yazmışam bura 0.1 0.1 və salam 7 üstə e, üstə x nəyə bərabərdir? 75 0.1-ə e vuranda bir dənə vergül bura gələcək. Cavab olacaq 7.5. X də bərabər olacaq 7.5. İndi 7-dən çıxıb 0.5 qatan uzunluğu 0.5-dir. Ələ şə şey ola 0.5 nə? 0.5 kilometr. Metr və s.lər deyincə yazsaysam 500 metr və s. Bu da oldu bizim qatarımızın uzunluğu tapdıq. Yəni burada çaşdırmayın özünüzü. Həmişə şey, nəzərə alın ki, qatar bura giribsə, bura giribsə, falan saata bu 7 kilometri getdi, düzdür? Amma bu demir 7 kilometr getdi. Bu deyir ki, uzunluğu 7 kilometr olan tuneli 6 dəqiqə keçirsə, deməli 6 dəqiqə təmiz çıxır tuneldan. Buca tuneldə onun heç bir izi qalmır. Heç bir izi qalmamışdır. Deməli bu 7 kilometri gedir. Və qatarın başı burada onda bu 7 kilometr getmiş olmur bir şey. Amma hələm qatar burdan çıxartmalı da axı özünü özünü bayıra çıxardığı kimi də öz uzunluğu qədər də bayıra çıxır. Yəni öz uzunluğu qədər də yol gedir. Deməli 7 + x. Məncə burada fikrimi çatdıra bildim. Burada xırda şeylər var. Həmişə məsələyə diqqət olun, səhvlər eləməyin. Keçək, mənə görə sonuncu məsələ olmalı idi. Bir dənə bunu qeyd edəcəyəm sizə. Hə, bunun da bir söz, sürət məsələlərində mənə elə gəlir ki, bir damcı düşünmə ilə başqa cətir məsələ ola bilər. Biraz qarışıqını verə bilər uzaqbaşı, bu tipdə yox, bir damcı qatışıqca verə bilər. O da düşünəndə avtomatik bizə ki, nə demək istəyir. Yəni eyni tipdə məsələlər də əslində. Baxın, bir də bunu da bilməlisiniz. Evdən məktəbə 4 km/saat sürətlə gedib, 12 km/saat sürətlə geri dönən şagirdin orta sürətini tapın. Deməli, bir dənə evdən hara kimi gedir? Məktəbə kimi. Toxusu burada çaşır. O orta sürət davayı. 4-ü 12-ni topladım, böldüm ki, o tapdım cavabı. 16/2 8. Getdi, qeyd elədi, səhv oldu və salam. Belə şey eləməyin, bu səhvdir. Ümumiyyətlə bilin, birinci bunu qeyd eləyim v orta sürət bizə bərabərdir. Ümumi gedilən yolun s ümumi, s bölünsə t kimi də prosta. Amma s ümumi ümumi gedilən yol obşinə qədər yol gedibsə ümumi zamanın nisbətinə bərabərdir. Yəni s bölünsə t kimi də bunu yadınızda saxlayın. Amma s ümumi t ümumi. Ümumi deyəndə nə demək istəyirəm? İndi məsələni tam başa düşəsəm mənə demək istəyirəm. Evdən məktəbə 4 km/saat sürətlə gedib, 12 km/saat sürətlə geri dönən şagirdin orta sürətini tapın. Bax bu, bu evdən məktəbə kimi yoldur. Bu evdən məktəbə qədər yol nəçə olsun, qoy olsun x, bilmirəm. X kilometrdir, hər hansı bir yoldur. Evdən məktəbə 4 kilometr saat sürətlə gedirsə, 4 kilometr saat sürətlə gəlsə, deməli v e, bunun t-sinə nəyə bərabər olacaq? Zamanı. Yəni nə qədər zaman sərf edəcək burdan ora kimi. T düsturunda t = s/v də düstura görə. Düzdür? Simiz nədir? Urduğu çi qoyduğu yerə x, sürətimiz nədir? 4-dür. Deməli burada sürətimiz t1 yazım. Evdən e, məktəbə kimi x böl 4 saat vaxt sərf eləyir. Saatdır, hər nədirsə. X böl 4 saat vaxt sərf eləyir. Tezdən deyə bu necə tapdım? Yəni T bərabər S böl V düsturuna görə mənim S-im X-dırsa, X, x qeyd eləmişəm. Qoydum S-in yerinə X-i, sürətim də ki, açıq-açıq verilib də mə 4 kilometr saatdır. Burda da yazdım 4-ü. Tapdım ki, evdən məktəbə qədər x bölür 4 saat vaxt sərf eləyir. Bu mənim t1-im olsun. Bəs qayıdmağına baxaq. Qayıdmağı nə qədər vaxt sərf eləyib? 12 kilometr saat sürətlə qayıdıb, bax uşaq məktəbinin evə qayıdır. Gəldi bu x yolu qayıdıb. Deməli gəldikdə t2 bərabərdir s bölür v ilə. Bu dəfə t2-ni tapsan. Gəldim mənim s-im nə idi? x idi, həmin yoldu. Düzdür? Amma sürətim nə idi? Sürətim bu dəfə 12 kilometr saatdı. Bax bu. Deməli x bölünsün 12. Bu da oldu mənim t2 nə? t2-im. Və salam. İndi Ne demiştim? V orta neye beraberdi? S ümumi bölünsün T ümumi. S ümumiye bakalım. Ümumi yol ne kadardı? X. Bir tane de geri kaydı X. 2X ümumi yol. Yani V orta. Burada yazdım. V orta neye beraberdi? S ümumi. Yani 2X yazdım yerine. Gel 2X ardını tapdım. Demek ki ümumi ne kadar yol geliyor? Gediyip kaydıp. Ümumi X yolunu iki defa e gedip. De. Ona göre ümumi pütöy yol gediyorum. Ne kadar yol varsa hamısı toplayıp yazıram bura. Başa düşdürüz. Başka, Başka məsələdə də nə qədər yol varsa hamısı toplayıb biraz süpürək. Ümumi o demeydi. 2x. E, t ümumi. Burada da nə qədər zaman görürsə hamısı topluyu yazın bura. Ne qədər zaman gören burada? Birisində x böl 4 gören birisində x böl 12. So, x böl 4 üstə gel x böl 12 yazdım burada. Yəni T1 plus T2. va T1 T2. Bunların cəmlini bura yazım. Proq T1 T2 formasında yox, x/4, x/12 formasında. Çünki 10s bir-birinə bərabərlər də. Və əslində burda mən V orta tapdıyam. Necəsə necə olar? Burada V orta var, x var, tənlik idi. Bu yox, tənlik deyil. Burada mən özüm baxan kimi görürəm ki, x-lar ixtiyari gedəcək. Baxın uşaqlar, təzədən bunu yazım. Bax 2x bölünsün. Bax buna fikir verin, bax buna. Mən buna toplayanda ortaq məxrəc də 12, düzdür? Bunu 3-ə e vuracağam, bax bunu. 3x + x 4x bərabər 2x bunu üşə vur kimi yazıram bunu da fırladıram tərsinə yəni bölməyə belə yazım çaşmır 2x böl bunu bölmə kimi yazıram tezdən yazıram 4x böl 12 yazdım sonra yazıram burada harda yazım bax burada davam edirəm buna bax bunun ardını burada davam edirəm 2x vurulsun bölmədə bir-birin tərsinə çevrilir 4x düşür aşağı 12 çıxır yuxarı bax x-lar getdi ixtisar 4x 2x-ə e bax nə qalır 2 12-də 2-də 6. Və salam. Şagirdin orta sürəti 6 imiş. Və sabah və orta. Biraz qatışıq yazdım. Tezdən verin, eee, videonu dalı hərdan baxın görüm mən hardaysa. Yəni nəyisə qaçırdandır. Yəni dalı verin diqqətlə tezdən baxın. Məngə gəlir hər şey çatacaq üstə burda. Bəs salam, tapdıq ki, V orta nə qədə imiş? 6 kilometr saat imiş. Deməli, uşağın orta sürəti 6 kilometr saat imiş. Kim ki götürdü 4 + 12 / 2 = 8 kimi həll elədi, o səhv elədi. Bəs salam, cavabı səhv getdi. Ona görə uşaqlar diqqətli olun məsələlərdə. Məngə gələ sürətdə başqa bir məsələ çıxa bilməz. Yəni başqa formada məsələ çıxa bilər. O da ki, ümumi qaydaları biləndən sonra bir namətdə başınızı işlədəndən sonra ki, məsələdə mən nə demək istəyir, incəliklə tutandan sonra heç bir setin yox, bütün məsələləri həll edəcəksiniz. Vah, oh, nəfəsim kəsildi. Çox danışdım. Nəs uşaqla? Əgər bəyənmişsinizsə, axırkı kim baxmısusa, deməli bəyənmişsiniz. Bu sözümü də eşitmiş olursunuz. Əgər bəyənmişsünüzsə, like eləməyi unutmayın. Bir də ki, kim abunə olubsa abunə olsun. Sağ olun uşaqlar.